Dövri vəsait əmzalları ilə bağlı ötən videolardan birində danışmışdıq. Bu videoda debitor günləri ilə bağlı danışmaq istəyirəm. Debitor günləri dövrün sonunda olan debitorumuz bölünsün, satışlarımız vurulsun 365 şəklində hesablanır. Məsələn, dövrün sonunda 1000 manat alacağımız var, 5000 manat satış eləmişik. 1000 bölünsün 5000, vurulsun 365 şəklində hesablanır. Yəni dövrün sonundan alacaq, bölünsün satışlar, vurulsun 365. Aldıq 73 gün. Bu 73 günün mahiyyəti nədir? Bizə bir-birinə oxşar 3 məlumat ötürür. Deməli, orta hesabla mən müştəridən pulumu 73 günə toplayıram və ya müştərimə ödəniş üçün 73 gün möhlət vermişəm və ya 1000 manatlıq alacağımı toplamaq orta hesabla mənim 73 günümü alacaq. Bir-birinə həddən artıq oxşar cümlələr olsa da kiçik fərqlərlə bizə məlumat ötürür. Yəni mən analiz apararkən sual verirəm, görəsən təzə müştəri bazam 73 günə məbləğ ödəyə biləcəyimi və yaxud da müştərilərim 73 günə deyil, daha gec ödəsə mənim pul axınımda nə baş verə bilər, daha tez ödəsə nə baş verə bilər, bankdan əlavə kreditə ehtiyacım yaranacaqmı, bankın kreditini tez ödəyib faiz xərclərimə qənaət eləyə bilərəmmi, təchizatçının pulunu daha tez ödəyə bilərəmmi və s. bu kimi qənaətlərə gəlmək üçün bu əmsala toxunmaq mütləqdir.